Yəni İmam Malik'in gözəl bir əsəri var bu barədə də. Bunu xatırlamaq yerinə düşərdi. Çox faydalı, mühüm bir əsərdir. İmam Malik Mədinənin imamlarından olub, bu şəhərin imamlarından olub. İmam Malik'in yanına bir kişi gəlir Mədinədə və deyir ki, mən ehrama girmək istəyirəm. Hardan ehrama girim? Yəni Məkkəyə getmək istəyir, həccdə və yaxud ömrədən ötürü. Deyir ki, hardan ehrama girməliyəm? Bildiyimiz kimi Mədinə əhlinin ehramı Zülhüleyfədir. İndiki Əbyar-ül-Əlidir. Hardasa bir təxminən 10 kilometr Peyğəmbər sallallahu aleyhi və səlləmin məscidindən aralıdır. İmam Malik ona deyir ki, Zülhüleyfədən ehrama gir. O Peyğəmbər sallallahu aleyhi və səlləmin ehrama girdiyi miqatdır. Və kişi deyir ki, mən deyir, lakin məsciddən ehrama girmək istəyirəm. Yəni Peyğəmbər sallallahu aleyhi və səlləmin məscidindən ehrama girmək istəyirəm. Zülhüleyfə deyilən yerdən ehrama girmək istəmirəm. Bu məsciddən ehrama girmək istəyirəm. Yəni fikir verin, kişi öz ağlı ilə fikir, öz ağlı ilə fikirləşir, öz ağlı ilə düşünür ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin məscidindən ehrama girmək Zülhüleyfədən ehrama girməkdən daha yaxşıdır. Ona görə də deyir ki, yəni mən Peyğəmbər sallallahu aleyhi və səlləmin məscidindən ehrama girim, Zülhüleyfədən ehrama girməyim. Və İmam Malikə deyir ki, buradan ehrama girmək istəyirəm. İmam Malik deyir ki, eləmə, elə şey eləmə, lə təfəl. Və yenə də deyir ki, mən deyir, məsciddən ehrama girmək istəyirəm. Yəni öz rəyinə israrlı olur, israrlı qalır. Və İmam Malik deyir ki, eləmə, mən sənin başına gələcək fitnədən qorxuram. Belə şey eləmə, sənin başına gələcək fitnədən qorxuram. Kişi deyir ki, nə fitnə deyə bu? Yəni Zülhüleyfədən biraz aralıdır da məscid Zülhüleyfədən bir neçə addım irəlidir. Təxminən 10 kilometr var. Mən yəni məsciddən ehram edeyim və bununla mənim Məkkəyə qədər olan addımlarım daha çox olsun. Zülhüleyfədən çox, yəni Zülhüleyfə belə deyək də Məkkə 400 kilometrdir. Məsciddən ehrama girsəm olacaq 410 kilometr. 10 kilometr artıq savab qazanacam. Sən niyə görə məsələni belə böyüdürsən? Deyirsən ki, fitnədir, subhanallah. Fitnə, yəni insanın qəlbinin çevrilməsidir. Zəlalət, hidayətdən sonra zəlalətə düşməsidir. Allah Teala bizi qoysun. Yəni, ey imam, sən bu məsələ böyüdürsən də. Yəni, buradan bir neçə addımdır. Yəni, insanlar, fikir verin, insanlar məsələyə belə yanaşırlar və deyirlər ki, bu məsələ asandır. Niyə görə belə siz ciddisiz? Niyə görə bu qədər sərtsiz? Niyə görə insanlara qoymursunuz Allaha ibadət eləsin? Bu gözəl bidətdir, bunda problem yoxdur. İmam Malik nə deyir? İmam Malik rahimehullah nə deyir? Fikir verin nə deyir? Deyir ki, İmam Malik, hansı fitnə daha böyük ola bilər o şeydən ki, sən elə zənn edirsən ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin keçdiyi xeyir, yəni bu xeyirdə Peyğəmbər sallallahu aleyhi və səlləmi sən ötmüsən, sən keçmisən. Fikir verim, nə deyir? Bu fitnədən daha böyük fitnə nə ola bilər ki, sən bu əməlinlə zənn edirsən ki, elə bir xeyir iş görürsən ki, o xeyirdə Peyğəmbər sallallahu aleyhi və səlləmi artıq keçmisən. Bu xeyirdir, o xeyri sən eləyirsən və o xeyri Peyğəmbər sallallahu aleyhi və səlləm eləməyib və sən də nədir? O xeyri eləməklə Peyğəmbəri keçsən. Bundan böyük fitnə nə ola bilər? Ay kişi, sən Peyğəmbərdən daha mı çox bilirsən? Sən Peyğəmbərin bilmədiyi xeyri ondan yaxşı mı bilirsən? Yoxsa sən Peyğəmbər sallallahu aleyhi və səlləm o xeyri bilib, çatdırmayıb, Peyğəmbəri gizlətməkdə də ittiqam edirsən. Bunun kimi də elə sahabələr. O əməl ki, o əməl sələflər eləməyib, sələflər o yolda olmayıblar, sahabələr onu eləməyiblər. Sən eləyirsən, xeyir görürsənsə, bu deməkdir ki, sən yəni sahabələri xeyir işdə keçmirsən. Ona görə də Allah Teala o ayədə müşriklər barədə buyuranda Əhqaf surəsində deyir ki: "Və qalellezine keferu lillezine amanu law kana
xeyran mə səbəquna ileyhi. Deyir ki, kafir olanlar iman gətirənlərə dedilər ki, o zaman iman gətirənlər kim idi? Bu ayə nazil olundu, sahabelər. Əgər bunların üzərindəki olan haqq olsaydı, onlar bizi keçməzdilər. Yəni biz qabağa keçərdik. Amma sələflər deyirlər ki, sahabelər deyirlər ki, bunu kafirlər dedilər ki, əgər o haqq olsaydı, biz bunu deyir. Biz isə deyirik ki, əgər bu əməllər xeyir olsaydı, mütləqdir ki, sahabelər o xeyirdə bizi keçərdilər. Allah Teala buyurur ki, bugün sizə dininizi kamil etdim, sizə olan nemətimi tamamladım. İmam Malik deyir və sizin üçün İslam din olaraq İslamdan razı qaldım. Və İmam Malik buyurur ki, dünən din olmayan bir şey bugün din ola bilməz. Ola bilməz. Görün bu necə gözəl kəlmədir. Kaş ki bütün müsəlmanların gözünün qabağında olardı bu kəlmə. Zehnində olardı ki, dünən din olmayan bir şey bugün din ola bilməz. Fikirləşin. Dünəndən məqsəd nədir? Peyğəmbər sallallahu aleyhi və səlləmin zamanında. Dünən bir şey din deyilsə, onların vaxtında bir şey din deyildisə, o şeylə Allaha ibadət olunmurdusa, Allaha yaxınlaşdırılmırdısa, bugün də o şey din ola bilməz. Bugün də o şey zəlalətdən başqa bir şey deyil. Deməli biz etiqad eləməliyik ki, din kamildir. Bunu etiqad etmək çox mühümdür. Çünki müsəlmanlar bu şeyi etiqad etmələri, əgər bu məsələni etiqad edərlərsə, bu onların həm əməllərində, həm sözlərində özünü büruzə verər və çoxlu bidətlər və yeniliklər müsəlmanların arasından qalxar. Allah Teala bizi eşidib faydalananlardan etsin.